Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir. Lamiyə Çərpanova ilə Yad Xəbər efirdədir. Demək olar ki, redaksiyamıza hər gün işsizliklə bağlı çoxlu sayda şikayət daxil olur. Bəziləri heç özləri də bilmədən işdən çıxarılır, bəziləri də məcburi ərizə yazdırılaraq işdən azad edilirlər. Elə Biləsuvar rayonundan olan Bistun Hüseynov da Biləsuvarın gömrük rəisi tərəfindən məcburi ərizə yazdırılaraq işdən çıxarıldığını iddia edir. Prezident İlham Əliyev hər bir çıxışında vətəndaşlara qarşı pis rəftar edən məmurları, vəzifəli şəxsləri sərt tənqid edib. Tələb edib ki, vətəndaşlara qarşı hörmətlə yanaşılsın. Ancaq prezident də etiraf edir ki, məmurlar kobuddur və vətəndaşları incidirlər. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. Bəzi hallarda məmurlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər, qudurqanlıq edirlər. Bütün bu hallar var. Onlar aradan götürülməlidir. Elə Biləsuvar rayon sakini Bistun Hüseynov da iddia edir ki, Biləsuvar gömrük rəisi Elçin Quliyev bir məmur kimi onu incidir. Bistunun dediyinə görə yeni təyin olunmuş rəis ona və oğluna məcburi ərizə yazdıraraq işdən çıxardı. Bistun iddia edir ki, Elçin Quliyev köhnə işçiləri işdən azad edərək öz qohumlarını onların yerinə təyin edib. Biz gömrükdə atabala, mən qazel sürürəm içərdə, sərnişin daşıram. Evladım da, oğlum da, üzr istəyirəm, böyük oğlum da ştatla orada işləyir. Təzə rəis dəyişilib, 2-3 ildir, mən də neçə illərdir işləyirəm orada. Təzə rəis gəlib, indi hamını çıxardır oradan, bizi də işdən çıxardır ki, məcburən ərizə yazdırdılar, uşağı da bir gün çıxartdılar. Bunlar tələb edirlər ki, siz köhnə rəisin adamlarısınız, sizi ona görə işdən azad edirik. Burada köhnə rəisin, yaxud təzə rəisin nə üçün müqabiləsi var ki, bizi o məcburən ərizə yazdırıb işdən çıxartdırır. Ərizəni də yazdıranlar Vüqar Qasımovdur, onun Abdullayev Vaqifdir, Elçin Quliyevdir, rəis də Elçin Quliyevdir. Bunlar bizi işdən çıxartdırıb, hələ ki, öz qohumların hamısını saldırıb or. Yəni sözümüz budur ki, dolanışığımızı, məsələn, qabağın aldılar, saxladılar, öz qohum ağrəbəsini salırlar. Deyirlər, gedin, hara şikayət edirsiniz, eləyin. Biz də hara şikayət edirik, qardaşım, baxan yoxdur. Bəzi yoldaş prezidentimiz, cənab prezidentdən də xahişimiz odur. Bizim işdən çıxmağımızın səbəbi nədir? Bizi dövlət məmurları işdən çıxardırlar və bizi işsiz qoyub evdə nəsə bir, nə bilim, çətinliklə dolanmağımızı istəyirlərmi, bilmirik nəyə görə. Axırı ki, prezidentimizdən xahişimiz budur ki, bu işlə əlaqədar bizə bir məlumat versinlər, bizə bir köməklik eləsinlər, kömək əllərini uzatsınlar. Niyə biz çöllərdə qalmalıyıq, niyə işsiz qalmalıyıq, bu Vodeyev işsiz qala bilərmi? Sizdən artıq tərəzə xahiş edirəm, bu işə bir ciddi yanaşasın. Sonda onu da xatırladım ki, səsləndirilən fikirlər Kanal 13-ün mövqeyini əks etdirmir və hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Demokratik ölkədə yaşayıramsa, nəyə görə etirazımı bildirməməliyəm ki, deyə Sumqayıt Intertekstilin işçisi olmuş İsmailova Vüsalə elə məhz etiraz etdiyi üçün işdən çıxarıldığını deyir. Sumqayıt şəhərindən Vüsalə İsmailova Kanal 13-ə müraciət edərək iş yerindən çıxarılmağı ilə bağlı problemini bildirdi. Belə ki, Vüsalə xanım iddia edir ki, artıq bir müddətdir ki, əsas gətirilmədən müdürün tapşırığına əsasən onu işindən azad ediblər. İki uşaq anası olduğunu deyən qadın sosial təminatının aşağı olması səbəbiylə övladlarının təhsil haqqını ödəyə bilmədiyini söylədi. Bununla bağlı etdiyi müraciətlərin isə cavabsız qaldığını bildirdi. Mən İsmailov Vüsalə Sumqayıt şəhər sakiniyəm. 2 il yarımdır ki, Sumqayıt şəhəri intertekstil fabrikində işləyirdim. 2016-cı il dekabrın 12-sində xəbərim olmadan, əmrim, əmək kitabçam, son pul haqqı hesabım mənə təqdim olunmadan işdən çıxarılmışam. Ayın 13-ü işə tezdən getdiyim halda mühafizədən işə buraxılmadım. Səbəb soruşdum, bildirdilər ki,
Şakir müəllimin əmridir, əraziyə buraxılmırsan. Bir gün öncədən sex rəisi ilə xırda mübahisə etdik, ventilyasiya sisteminin olmamasından işçilərin çimən qarışıq, tozlu sexdə işləməyimizi bildirdim. Düşünürəm ki, demokratik söz azadlığı olan bir ölkədə yaşayırıq. Niyə mən öz etirazımı bildirməməliyəm? Ümumiyyətlə, müqavilə bağlayırlar işçi ilə. Müqavilədə saat 9 tamında işdə olmalıyıq. Amma bizi çağırırlar 8:30-da. Sonra 8 saat iş saatında bizə gündə bir dəfə yemək vermirlər. Vermirlər yemək. Günorta yeməyi verilmir. İnsanlar evindən gətirdikləri bir parça çörəyi o tozlu sexdə, tozlu maşının arxasında yeyirlər. Yeməkxanada yeyilmir, çünki yeməkxana işləmir. Bəli, müəssisənin direktoruna özünə sərf elədiyi tərzdə sex rəisi çatdırıbdır. O da məni işdən azad edibdir. Ümumiyyətlə, direktora kimlə çatdırırsa, soruşmadan, araşdırmadan insanları işdən çıxardır. Direktorun qohumu Qasımov Xəyyam, kadrlarda işləyən Abbasov Bikə, o müəssisədə at oynadır. Artıq ikinci aydır işsizəm, iki evladım var, ödənişli təhsil alırlar, az təminatlı ailəyəm, heç bir sosial yardım almıram. Özüm şəxsən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 qaynar xəttinə müraciət etmişəm məktubla. Heç bir xeyri yoxdur. 200 manat əmək haqqı verib də, ayaq yolu yumaqdan çörək pulu çıxan vətəndaşı işdən, ağır statiya ilə işdən çıxarmaq nə deməkdir? Bu suala cavab axtarım. Yəqin ki, bu sualın cavabını Şakir müəllim bilir, müəssisənin direktoru və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümova vermək lazımdır ki, bu qədər özgüvənliyi Şakir müəllimə düşünürəm ki, o veribdir. Sonda onu da xatırladaq ki, deyilənlər Kanal 13-ün mövqeyini əks etdirmir və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Sumqayıt İntertekstil Fabrikinin müdiri Şakir müəllimin fikirləri də bizim üçün çox önəmlidir və qarşı tərəf olaraq onun fikirlərini işıqlandırmağa hər zaman hazırıq. Ölkəmizdə ən çox yayılan xəstəliklərdən biri də talasemiya xəstəliyidir ki, dövlət tərəfindən bu cür xəstələrə xüsusi qayğı göstərilir. Sayılov Yunis də bu xəstəlikdən əziyyət çəkir. Yunisin atası deyir ki, dövlətdən yardım almaq üçün bütün sənədləri toplayıb, Biləsuvar Ana və Uşaq Regional Mərkəzinə versəm də, həkim Əhməd Ağa Cəfərzadə bu sənədləri Bakıya göndərmir. Lakin həkim Əhməd Ağa isə bütün bu fikirlərə əks fikir söylür və iddiaları rədd edir. Biləsuvar rayonu Əliabad kənd sakini olan Sayılov Ruslan Kanal 13-ə müraciət edərək səsinin eşidilməsinə yardımcı olmağımız istədi. Ruslanın oğlu Sayılov Yunis talasemiya xəstəsidir. Xəstəlik səbəbindən uzun müddətdir ki, müalicə alır, ancaq atası Ruslan deyir ki, artıq maddi durumu müalicəni davam etdirməyə imkan vermir. Buna görə də Ruslan Yunisin xəstəlik haqqında sənədlərini toplayaraq Biləsuvar Ana və Uşaq Regional Mərkəzinə verir ki, Bakıya göndərilsin və dövlət tərəfindən uşağın müalicəsinə həm yardım ayrılsın, həm də əlillik vəsiqəsi alsın. Ancaq Ruslan iddia edir ki, regional mərkəzdə çalışan Əhməd Ağa Cəfərzadə onun sənədlərini Bakıya göndərmir. Biləsuvar rayonu Əliabad kəndindən sizi narahat edirik. Bizim problemimiz oğlum Salif Yunis talasemiya xəstəsidir. Ona sənət verilib. 3 aydır ki, həmən sənəti biz Biləsuvar rayonunda yerləşən Ana və Uşaq Regional Mərkəzinə təqdim etmişik. Orada Əhməd Ağa Cəfərzadə adında həkim həmən sənətləri təqdim eləmək üçün ötürü Bakı şəhərinə göndərmir ki, biz uşağımızı talasemiya, yəni əlillik qrupun almağına görə biz həmən vəsaiti ala bilək. Ona görə də bizim problemimiz həll olunmur. Əslində, belə deyək də, talasemiya uşaqlarına məvacib, dövlət tərəfindən məvacib ayrılır. Həmən məvacib bizə verilmir. Ayda biz bir dəfə uşağı qan vurma talasemiya mərkəzinə aparırıq. Əgər həmən dövlət tərəfindən məvacib ayrılsa, yəni ki, biz özümüz uşağı himayələşdirə bilərik. Amma belə çox çətindir Bakıya getmək, gəlmək və Pirusdakı onun dərmanları. Bizim burada baxmayan, bizi burada sıxıntıya salan Ana və Uşaq Regional Mərkəzində Əhməd Ağa Cəfərzadədir. Xahiş edirəm bununla bağlı
bir nəsə nəticələr əldə eləyəsiniz. Qarşı tərəf olaraq Əhməd ağa Cəfərzadə ilə əlaqə saxladıq və o bu iddiaları rədd etdi. Dedi ki, sənədlər artıq Bakıya göndərilib. Sağ ol, Yunus Usanov, Xarmandaldan. Bəli. Deməli, 19-u yanvarda göndərilir Bakıya. Nə qalışı, mən bilmirəm o. Yanvar ayının 19-unda Emel daxil olunur, ona gedir. İndi cavabı da öyrənməm, nə vaxt edir, bilmir yapalım. Onların 20 günü, 25 gün, bir ay. Yəni, konkret onların telefonu orada olduğuna görə, onlara cavab veriləcəkdir. Bax belə əziz tamaşaçılar, əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, öz videolarınızı və yaxud da səsinizi bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik bizdən bu qədər. Sağ olun. Audio Jungle.